İsmailı şəhərinin 3 gün əvvəl saxlanılan sabiq icra nümayəndəsi Məhərrəm Əhmədovun barəsində də həbs qət imkan tədbiri seçilib. Bununla bağlı Binəqədi rayon məhkəməsində prokurorluğun verdiyi təqdimata baxılıb və prosesdə təqdimat təmin edilib. Sabiq icra nümayəndəsi 3 ay müddətində həbs olunub. Xatırladaq ki, Məhərrəm Əhmədovun qanunsuz hərəkətləri barədə daxil olmuş məlumatlar əsasında Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluq əməliyyat axtarış tədbirləri həyata keçirib. Məhərrəm Əhmədovun qanunsuz ödənişlər müqabilində rayon ərazisində hüquqi şəxs və hüquqi şəxs yaratmadan sahibkarlı fəaliyyəti ilə məşğul olan fiziki şəxslərə, eləcə də müvafiq kateqoriyalara aidiyyatı olmayan digər fiziki şəxslərə işləmələri barədə icazə.gov.az portalına qeydiyyatdan keçməyən arayışlar verdiyi, habelə az təminatlı ailələr üçün dövlət tərəfindən ayrılan ərzaq sovqatlarını mənimsədiyi müəyyənləşib. Bundan başqa axtarış zamanı onun evindən müxtəlif fiziki şəxslərə məxsus plastik bank kartları da aşkarlanıb, müəyyən edilib ki, o öz yaxın qohumlarının adına formal olaraq rəsmiləşdirməklə müxtəlif sayda plastik bank kartlarını alıb və bu yolla da ümumilikdə 2016-2020-ci illər ərzində 12.400 manat məbləğində vəsaiti mənimsəyib.